idman özünü ifadə etmənin ən rahat və sadə üsuludur. Respublikamızda idmanın qısa müddətdə yüksək inkişaf səviyyəsinə çatması, idmançılarımızın beynəlxalq arenada böyük nailiyyətlər qazanması birbaşa bu sahəyə göstərilən dövlət qayğısı ilə bağlıdır. Ulu öndərin yolunu layiqli şəkildə davam etdirən prezident İlham Əliyev həm də Milli Olimpiya Komitəsinin rəhbəri kimi Azərbaycanda idmanın kütləviliyinə nail olunmasına xüsusi diqqət yetirir. İdmanın maddi-texniki bazası əhəmiyyətli dərəcədə möhkəmləndirilir, idmançıların sosial məişət məsələlərinin həlli və digər amillər daim diqqət mərkəzində saxlanılır. Bütün bunların qanuna uyğun nəticəsi kimi Azərbaycan idmançıları mötəbər beynəlxalq yarışlarda, olimpiadalarda uğurla çıxış edirlər. Uşaqların da bu sahədə xoş xəbərlərini tez-tez eşidirik. Onların sırasında Nazənin və Lalə Quliyeva bacıları da var. Bu balaca idmançılar Missiya TV-nin qonağı oldular. Mən Quliyeva Nazənin, 8 yaşım var, Sərhət qızı. 3-cü sinifdə oxuyuram və. Mən Quliyeva Lalə, 5 yaşım var, 0-cı sinifdə oxuyuram. Məni idmana həvəsi atam yaradıb. Ölkə daxili yarışlarda iştirak eləmişəm. Onlar bu yaxınlarda, yanvarın 15-də keçirilən Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr edilmiş turnirin qalibi olublar. Mənim ən axırıncı yarışım ayın 15 yanvar idi. Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunmuş açıq turnirdə mən birinci yerə qalib olmuşam. Bacım mənə kömək eləyir, dəstək olur və mən ona dəstək oluram yarışlarda da. 5 yaşlarına 6 yaşından döyürəm. Baş yarışdan da. Evdə də məşq edirik və qalib gəlirik yarışlarda da. 8-9 yaşlılardan döyüşürük. Çəkilə 28-29 çəki döyüşürük. Başı göndəndə, qıb göndəndə. Nazənin və Lalə bir ildir ki, karate ilə məşğuldular. Nazənin 15, Lalənin isə 12 diplomu var. Onlar xeyli sayda medallar qazanıblar. Qızların atası Sərhət Quliyev dünya və Avropa çempionudur. Məsələ, bacıların da məşqçi müəllimləri ataları Sərhət Quliyevdir. O, idmana olan həvəsini və sevgisini övladlarına da aşılayıb. Dərslərimizi də yaxşı oxuyuruq. İdmanda atam mənə dəstək olur, təhsilimdə isə anam mənə dəstək olur. Mən yarışlarda qalib olanda sinif yoldaşlarım mənə təbrik edir və deyil, müəlliməm deyir, uğurlarım bol olsun. Qabaqda mənim Avropa çempionatım var. İnşallah orada da bayrağımızı yüksəldəcəm. Gələcəkdə atam kimi Avropa və dünya çempionu olmaq istəyirəm. Mən böyüyəndə çempion olmaq istəyirəm. Uşaqlara ürək sözüm var. Sağlam qalsınlar və idmanla məşğul olsunlar. Sağlam qalsınlar və idmanla məşğul olsunlar. Sonda hər ikisinə uğurlar arzulayaraq, beynəlxalq idman arenalarında ataları kimi Azərbaycan bayrağını zirvələrə qaldıranlardan olsunlar deyirik. Zərintaj Mayıs qızı Haqani Hüseynov, Heydər Həsənli, Missiya TV.